Astara rayonunun Artupa kəndini Çəlti kəndi də adlandırırlar. Kəndin yarıdan çoxu çəlti əkir. May ayından bəri əkilən məhsul artıq yetişib. Yığılan məhsul dəyirmanlara gətirilib. Ekoloji cəhətdən çox təmiz, gübrəsiz, demək olar ki, gübrə zat görməyən bir məhsulumuzdur. Hasil etmişik. Gördüyünüz kimi də baxırsınızdır, görürsünüz. Qəşəm məhsuldur. Ölkədə yerli düyü olan tələbatın böyük hissəsini Astara rayonu ödəyir. Çəltikçiliklə məşğul olan kəndlilər bu il məhsuldarlığın ötən illərə nisbətən azaldığını deyir. Bu il biraz düzdür, az məhsul götürmüşük. Su problemi də olub. Bizim məsələn, ən vacib bir az texnika var arasında gələk biz. Bizə bir dəstək olsun, məsələn, icra kimi tərəfindən. Texnika olsa, lap belə qəşəng bolluq olacaq, xalqımız da belə zülüm azab çəkməyəcək. Quraqlıqdan əziyyət çəkən kəndlilər suvarma sisteminin olmadığından giləylənir. Suvarma birliyinin işçiləri zəhmət çəkdilər, bizə köməkli göstərdilər. Amma İran İslam Respublikası Astara çayında axan suyun əsas hissəsini, öz hissəsini, öz tərəfində çəkirlər. Bizə gələn su azdır. Suvarma birliyi işçiləri səhərdən axşama qədər işlədilər. Amma faydası olmur bəzən. Biz nə tələb edə bilərik hökumətdən? Bizə artisan qoyular qazılsın. İndi dövlətimiz gündən-günə inkişaf edir. Bu asayidi çoxdur. Bizdə 5-6, 2-3 dənə artisan qoyusu qazılsa, şübhəsiz bu problem də həll oluna bilər. Artuba kəndində 150 ailə çəltikçiliklə məşğul olur. Kəndlilər hər əkində toxum problemi ilə üzləşir. Çəltikçiliklə bağlı bizə toxumlar verilməlidir. Çünki biz hər il öz toxumumuzu əkirik. Öz toxumumuzu əkəndə də məhsuldarlıq çox aşağı düşür. Məcburik ki, İran İslam Respublikasından gətiririk. Bəzən o da əlverişsiz olur. Hökumətimiz, Nazirlər Kabineti bizə yaxşı köməklik göstərsə, çox şübhəsiz ki, toxum. Sağlam toxumdan sağlam məhsul əldə edə bilər. Sağlam toxum olmayan yerdə məhsulumuz da cırılaşır. İqtisadçı Vidadi Mirzəyev Canub bölgəsində çəltikçiliyin inkişaf etdirilməsini vacib sayır. Onun sözlərinə görə, İran Astarasında ən çox əkilən çəltikdir. Orada bütün işlər texnika ilə görülür. Azərbaycan Astarasında isə eyni işlər əl əməyinin hesabına başı gəlir. İqtisadçılar bu sahəyə dövlət qayğısını labüd sayır. Astara rayonu hakimiyyəti başçısının kənd təsərrüfatı üzrə müavini Firudun Əhmədov isə yetərli qayğının olduğunu deyir. Onun sözlərinə görə kəndlilərə məhsul yığımı üçün 7 kombayn ayrılıb. Amma nədənsə çəltikçilər texnika sarıdan narazıdır. İnanırsınız ki, bizim kənddə bir dənə traktor işləyir. Bir traktorla 250-300 hektar sahəni necə yer verilmək olar? Çəltikçiliklə bağlı kombaynlar var. Biz məcburik, adi kombaynlarla biçirik. Bu da çəltiyin sınmasına, itkisinə çox sahib olur. Çəltikçiliklə bağlı sırf kombaynlar var, onlardan istifadə olunsa daha yaxşı olar. 1998-ci ildə Astarada 4000 hektara yaxın çəltik əkildiyi halda bu il bu rəqəm 149 hektara enib. Bazarda düyüyə olan tələbatın böyük hissəsi idxaldan asıldı. Bunun məhsuldarlığı həm yaxşıdır, həm də yaxşı qiymətə gedir.